Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizə böyrək çatışmamazlığı haqqında məlumat verəcəm. Bu videoda biləcəksiniz ki, böyrək çatışmamazlığı nədir, xəstəliyin əlamətləri nələrdir, böyrək çatışmamazlığının yaranma səbəbləri nələrdir və xəstəliyin müalicəsi necə olmalıdır. Bildiyiniz kimi, böyrəklər təxminən yumruq ölçüsündə olan lobya şəklində orqanlardır. Onlar kürəyə doğru qabırğa qəfəsinin altında yerləşirlər. Böyrəklərin bir neçə funksiyası olmaqla yanaşı, onların ən vacib vəzifələrindən biri bədəndən toksinləri çıxarmağa kömək etməkdir. Həmçinin böyrəklər də qan süzür və 24 saat ərzində bədəndən artıq suyu və tullantı məhsulları çıxarır və bədəndəki həddindən artıq maye sidiklə bədəndən xaric olur. Bəs yaxşı, böyrək çatışmazlığı nədir? Xroniki böyrək çatışmazlığı böyrəyin zamanla mövcud olan bütün funksiyalarını itirməsi deməkdir. Xroniki böyrək çatışmazlığı xəstəliyi zamanla inkişaf edərək tədricən yaşanır. Simptomlar adətən böyrək funksiyaları itirməyə başlayanda inkişaf etmiş mərhələlərdə baş verir. Lakin xroniki böyrək çatışmazlığı hər xəstədə eyni şəkildə olmaya bilir. Bəs yaxşı, xəstəliyin əlamətləri nələrdir? Xroniki böyrək çatışmazlığı adətən ilkin mərhələlərdə səssizcə irəliləyir və heç bir simptom yaratmaya bilir. Lakin xəstələrdə bu əlamətlər müşahidə olunur. Yorğunluq və zəiflik, ürək bulanma, qusma, konsentrasiyanın pozulması, həddən artıq su tutma səbəbi ilə ayaqlarda şişkinlik, iştahsızlıq, yuxu problemləri və gözlərdə şişkinlik, xüsusilə də səhərlər, sidik miqdarının dəyişməsi və gecə tez-tez sidiyə getmə, ayaqların və topuqların şişməsi, davamlı qaşınma və dəri quruluğu, sinə ağrısı, əgər maye yığılırsa, ürəyin selikli qişasının ətrafında olur, nəfəs darlığı və baş ağrısı və s. Bu əlamətlər ilə xəstəlik özünü biruzə verə bilir. Əgər sizdə də bu saydığım əlamətlər varsa, ən qısa zamanda həkimə müraciət etməyinizdə fayda vardır. İndi gəlin, böyrək çatışmamazlığının yaranma səbəbləri nələrdir, onlara bir nəzər salaq. Xəstəliyin yaranma səbəbləri müxtəlif ola bilər. Xroniki böyrək çatışmazlığı müxtəlif xəstəliklərlə yanaşı, qarşısı alına bilən səbəblərə görə də baş verə bilir. 1. Diabet. Xroniki böyrək çatışmazlığının ən çox yayılmış səbəbi olan xalq arasında şəkərli diabet kimi tanınan diabet xəstəliyidir. Yüksək qan şəkəri səviyyəsi böyrəklərdəki kiçik filtrlərə zərər verə bilər və nəticədə xəstəliyin yaranmasına səbəbi ola bilər. 2. Hipertoniya. Xalq arasında geniş yayılmış digər bir xəstəlik olan və yüksək təzyiq kimi tanınan hipertoniya, ürək-damar xəstəliklərinin və insultun səbəbi kimi tanınsa da, böyrəklərə də təsir edə bilir. Zamanla yüksək qan təzyiqi böyrəklərdə kiçik qan damarlarını gərginləşdirə və böyrəklərin düzgün işləməsini dayandıra bilər. Bunun əksinə olaraq isə, yüksək qan təzyiqinin böyrək çatışmazlığına səbəb olduğu kimi, böyrək çatışmazlığı da yüksək qan təzyiqinə səbəb olur. Böyrəyə qan axınının qarşısını alan səbəblər: ürək xəstəlikləri, qaraciyər çatışmazlığı, ağır yanıqlar və ya allergik reaksiya kimi böyrəklərə qan axınını dayandıran və ya azaldan problemlər böyrək çatışmazlığına səbəb ola bilər. Həmin səbəblərə bunları da aid etmək olar: narkotik və spirt qəbulu, lazımsız dərmanların istifadəsi, bəzi növ xərçəng xəstəlikləri, damarların iltihabı. Bəs yaxşı, böyrək çatışmazlığı xəstəliyinin müalicəsi necə olmalıdır? Böyrəklərin zədələnməsi adətən qalıcı olur. Zədələnmə düzəldilməsə belə, böyrək çatışmazlığına səbəb olan əsas səbəbi nəzarət altına alaraq, böyrək çatışmazlığını dayandırmaq və ya yavaşlatmaq mümkün ola bilər. Böyrək çatışmazlığına səbəb olan xəstəliyə görə müalicə planı dəyişə bilər. Böyrək funksiyasını qorumaq üçün həkim nefroloq yüksək qan təzyiqi üçün dərmanlar təyin edə bilər. Yüksək qan təzyiqi dərmanları əvvəlcə böyrək funksiyalarını azalda bildiyi üçün nəzarəti artırmaq faydalıdır. Böyrəklərə düşən yükün azaldılması baxımından yaşana biləcək problemlərin azaldılması üçün aşağı proteinli pəhriz və sağlam qidalanmaq pasientlər üçün faydalı olacaqdır. Edilən müalicələr fayda vermədikdə, son mərhələdə isə böyrək çatışmazlığı xəstəliyini müalicə etməyin daha iki yolu vardır. 1. Dializ. Böyrəklərin lazımi qaydada edə bilmədiyi qanın təmizlənməsi prosesi aparat vasitəsilə həyata keçirilir. Dializ böyrək çatışmazlığını müalicə etməsə də,
ancaq sağ qalmaq üçün müəyyən fasilələrlə dializdən keçmək lazımdır. İkinci, böyrək transplantasiyası. Fəaliyyət göstərməyən və ya zəif fəaliyyət göstərən böyrəyin dəyişdirilməsi üçün işləyən böyrəyin transplantasiyasıdır. Bu mərhələdən sonra isə xəstələrin dializ keçirməsinə ehtiyac yoxdur. Odur ki, əziz dinləyicilər, böyrəklərinizə yaxşı baxın ki, daimi olaraq sağlam qalasınız.